Son zamanlar ölkəmizin müxtəlif bölgələrində baş verən yanğın hallarının, eləcə də bu qəbildən olan digər fövqəladə hadisələrin sayının minimuma indirmək və vaxtında qabaqlayıcı tədbirlər görmək üçün əhalinin maarifləndirilməsinə böyük ehtiyac var. Bu işə xüsusi diqqət yetirən Fövqəladə Hallar Nazirliyi Aran Regional Mərkəzi növbəti belə bir tədbiri Mingəçevir şəhər 18 nömrəli tam orta məktəbdə təşkil edib. Qurumun əməkdaşları məlum olayların baş verməməsi üçün şəhər ictimaiyyətinə ətraflı bilgilər veriblər. Fövqəladə Hallar Nazirliyinin Aran Regional Mərkəzi Mingəçevir şəhər icra hakimiyyəti ilə birgə şəhər 18 nömrəli tam orta məktəbdə fövqəladə hallar zamanı davranış qaydaları mövzusunda tədbir keçirib. Maarifləndirici əhəmiyyət kəsb edən mərasimə şəhər ictimaiyyətinin nümayəndələri də qatılıb. Çıxışlardan öncə isə Fövqəladə Hallar Nazirliyinin fəaliyyətini əks etdirən video çarx iştirakçılara təqdim olunub. Daha sonra söz alan Mərkəzi Mülki Müdafiə İşinin Təşkili üzrə şöbəsinin baş zabiti Elşən Bəşirov iştirakçılara tədbirin əhəmiyyətindən bəhs edib. Bildirilib ki, 7 ildir fəaliyyət göstərən Fövqəladə Hallar Nazirliyi tərəfindən yanğın, partlayış, torpaq sürüşmələri və qəzaların qarşısının alınması və nəticələrin aradan qaldırılması üçün bir çox mühüm işlər görülüb. Mingəçevir şəhər icra hakimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər şöbəsinin baş məsləhətçisi Rizvan Mikayılov Fövqəladə hallar zamanı icra hakimiyyətləri və yerli özünü idarə etmə orqanlarının fəaliyyəti mövzusunda çıxış edib. Aran Regional Mərkəzin əməkdaşları isə fövqəladə halların təsnifatı və fövqəladə hallar zamanı nə etməli, yanğın təhlükəsizlik qaydaları mövzusunda danışıblar. Maarifləndirmə tədbiri insanlar arasında təbii və texnogen xarakter fövqəladə hallara hazır olması və bu hallarda onların davranış qaydalarıdır. Burada təbii ki, bilirsiniz, burada yanğın təhlükəsizliyi, su hövzələrində təhlükəsizlik qaydaları, eyni zamanda burada terror xarakterli fövqəladə hadisələr və digər fövqəladə hadisələr daxildir. Və bu tipli maarifləndirici tədbirləri Aran Regional Mərkəzi xidmət ərazisində daxil olan Yevlax, Mingəçevir, Naftalan şəhərləri, Ağdaş, Goranboy, Göyçay, Kürdəmir, Ucar Zərdab rayonlarına keçirmiş və gələcəkdə də davam etdirilməsi nəzərdə tutulur. Daha sonra tədbir Aran Regional Mərkəzin əməkdaşlarının məktəbin həyətində düzənlədiyi təlimlə davam etdirilib. Həmçinin burada məktəblilərə texniki avadanlıqlardan istifadə qaydaları öyrədilib. Şahin Qurbanzadə, Faik Yusifoğlu, LTV Mingəçevir.